Bilirsən ki, Nəsiminin küfrünü yayan ölümə məhkumdur? Bilirəm. Oxuduğun qəzəl Nəsiminindir? Bəli. Kimsən? İmadəddin Nəsimi. Yalan deyir. Bu Nəsimi deyil. Kimdir bu bədbaxt? Nəsiminin şagirdlərindəndir. Nəsimini qorumaq qəsdi ilə hamısı belə deyir. Dara çəkin. Dayanın! Nəsimi lazımdır sənə. O cavanı azad elə. Elərəm. Hanı Nəsimi? Hüzurundadır. Neyle sübut ediyersen ki Nesimisən? Bu cılız bedene iki cahan necə sığışır? Gülmeyin! Mən onun qanını içərəm, amma gülmərəm. Mühit Əzəm Nəsimi budur. Qayıt ustad. Yalvarıram. Qayıt. Qayıt. Gözüm nuru. Bu bədbəxtlər heç vaxt bilməyəcəklər sən necə müqəddəs ucalıqdasan. Get. Həmişə uca ol. Get. Qəm yemə. Gedən cismimdir. Ruhum sizdədir. Əmir Əzəm buyur ləngitməsinlər. 1000 dəfə nəqd ölümdən qurtarıb bu məlun. Sizin mühakimənizə verirəm. Əmir Əzəm, sultanın hökmü var. Dərisi soyulmalıdır. Onun küfür üzündən dünyanın yarısı etiqaddan məhrum olub. Kim bilir, neçə il keçməlidir ki, cəmaat haqq yoluna qayıtsın. Sultanın hökmü o vaxt icra olunar ki, siz fitvanı təsdiq edəsiniz. Qoy əvvəlcə Həzrət Şeyx özü təsdiq eləsin. Mən təsdiq edirəm. Höküm icra olunsun. Dərisi soyulandan sonra başı, əlləri, ayaqları kesilsin. Sultanın düşmənlərinə göndərilsin. Görəsən bu yazıq neçənci Nəsimidir? Bu dəfə özüdür. Ya Rəbbim, sən özün onun üsyan və xətalərini əfv edə. Biz hamımız sənin qulunuq. Cəmi günahlarımızı etiraf edirik. O günahkar qulunu əfv et. Sən böyük və rəhmədilsən, o günahkar qulunu əfv et. Məndə sığar ki cahan. Mən bu cahana sığmazam. Gövhər ilə məkan mənəm. Kövn məkana sığmazam. Zərrə mənəm, günəş mənəm, şaur ilə pəncüşeş mənəm. Surəti gör bəyan ilə, çünki bəyana sığmazam. Ərş ilə pərşü kafinun, məndə bulundu cümləçun. Kəs sözünü və əbsəm ol, şərh-ü bəyana sığmazam. Kimsə güman zənn ilə, olmadı həqq ilə biliş. Həqqi bilən bilir ki mən, zənn gümana sığmazam. Haqqa gəl. Haqq məndədir. Həqiqi olan Allah, əgər Allahsansa, bəs rəngin niyə salır? Bədbəxt. Sənin gözündə tor var. Mən əbədiyyət üfüqündə doğan günəşəm. Günəş qürub edəndə əlbəttə saralar.
ile ember saçın terkanıdır. Gün nesimi alemin sultanıdır. Devranın devrananın devranıdır.